İyulun 21-i gün orta saatlarında Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində qanunsuz erməni silahlı dəstələrinin yaraqlarından biri özünə sui-qəsd edib. Bu barədə sosial şəbəkələrin erməni segmentində məlumat paylaşılıb. Xocavənd ərazisindəki mənbələrdən verilən məlumata görə, xidmətin çətinliyinə dözməyən hərbi qulluqçu Samvel Dadunç avtomatla özünü qarnından güllələyib. Hazırda meydin müayinə olunması və tibbi ekspertizası aparılır. Məlum olub ki, Samvel Dadunçun xidmət etdiyi dəstədə bu baş verən ilk cinayət hadisəsi deyil.